Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abunə olub videonu beğenmeyi unutmayın. Azərbaycan Prezidenti İlham Əliyev Çin'in Çin Media Group Media Korporasiyasının müsahibəsində Ermənistanla gələcək sülh sazişinin bir sıra şərtlərinə aydınlık gətirib. Belə ki, Ermənistan Azərbaycanla münasibətlərin nizamlanması üçün ilk öncə Rusiya sülh məramlılarının müvəqqəti nəzarət zonasında həm Çinin işğal altında olan Cəhkiz kəndindən öz qoşunlarını çıxartmalıdır. Söhbət Qazax rayonunun 7 kəndindən və Sədərək rayonunun Kərki kəndindən gedir. Onlar Azərbaycanın ərazi bütövlüyünü 86,6 min kvadrat kilometr ərazidə tanıdılar. Bu əraziyə Qarabağ və Ermənistan ərazisində olan 8 Azərbaycan anklavı da daxildir. Bu, əslində, mühüm bəyanatdır. Bundan sonra qalan yeganə məsələ bunu kağız üzərinə köçürmək və imzalamaqdır. Prezident İlham Əliyev belə açıqlayıb. Qeyd edək ki, Azərbaycanla Ermənistan bir-birinin ərazi bütövlüyünü tanıması barədə 2 sənədə imza atıb. Bunlar 2022-ci il oktyabrın 7-də imzalanmış Praqa bəyannaməsi və bu il mayın 15-də Brüsseldə qəbul edilmiş razılaşma sənədidir. Hər iki sənəddə Ermənistan Azərbaycan 86,6 min kvadrat kilometrlik ərazi bütövlüyünü tanıdığını təsdiq edib. Azərbaycan prezidentinin bəyanatı bu baxımdan Ermənistan qarşısında konkret siyasi və hüquqi öhdəlik qoyur. Yəni Paşinyan hakimiyyətinin Azərbaycanın ərazi bütövlüyünü tanıması barəsində dedikləri vizual xarakter daşımamalıdır. Ermənistan bugün Azərbaycan ərazisində silahlı qüvvələr yerləşdirib və 8 kəndi işğal altında saxlayır. Bu isə Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin pozulması deməkdir. Ermənistanın öz qoşunlarını Azərbaycan ərazisində saxlaması Qarabağa və 8 kəndə iddiasından əl çəkmədiyini təsdiq edir. Əslində, Ermənistan Azərbaycan tərəfinin tələblərini növbəti danışıqlar prosesini gözləmədən də yerinə yetirə bilər, belə ki, bu ayın sonuna qədər Qazax istiqamətində Azərbaycan və Ermənistan sərhədlərinin delimitasiyası üzrə komissiyalarının birgə iclası keçiriləcək, həmin proses çərçivəsində 7 kəndin Azərbaycana qaytarılması barədə razılaşma əldə oluna bilər. Sonra həmin qərarı Kərki istiqamətində qəbul etmək olar, Azərbaycan prezidenti də sülh sazişinin Ermənistanın bu məsələdə tutacağı mövqədən asılı olduğunu bildirib. Göründüyü kimi, Azərbaycanla Ermənistan arasında sülh sazişinin şərtləri dəqiq və açıqdır. Ermənistan qoşunlarının Azərbaycan ərazilərini nəzarətdə saxlaması Nikol Paşinyanın sülh müqaviləsindən yayılması üçün növbəti manipulyasiya imkanları açır. Ermənistanın Azərbaycana qarşı ərazi iddiasına son qoyulması sülh sazişinin əsas prinsipinə çevrilir.